Hər vaxtınız xeyir dəyərli kanal izləyicilərimiz. Maslıhır qəsəbəsində hal-hazırda mərkəzi yola yaxın, əsas yolun arası 100-150 metr məsafədə belə bir 4 otaqlı, 2 mərtəbəli həyət evi təqdim edirəm. Tikiliş haqqında məlumat vermək istərdim sizlərə. Gördüyünüz kimi yerdən kürsülüdür. Evin birinci mərtəbəsi də monolit betondur. Mərtəbələr arasında monolit betondur. Damın altı da monolit betondur. Qaz, su, işıq, kanalizasiya hər biri var və sayğaclaşdırıb təhvil verilib. Yeni evdir, təmirdən yeni çıxıb görüləsi işlərdən. Birəkanın bu hissəsinin perillası qalıb, yəni məhzəri qalıb və yuxarı eyvanın balkonun məhzəri qalıb. Evin bu hissəsini ağaş güc üçün yer nəzərdə tutulub. Evin arxasına keçmək üçün də, yanına keçmək üçün belə bir ərazidə var, rahat şəkildə hərəkət et etmək mümkündür. Burada kombi çıxış vətti bura verilib, döşəmənin istilpol xətti bura verilib. Yəni alıb dərhal köçüb yaşamaq mümkündür. Həyətinə maşın rahat şəkildə keçəcək və həyətində oturub durmağa yer də qalır. Evin üzünü bir daha sizlərə göstərim. Qiymət videonun sonunda deyiləcək. Nağd satılır. Sənədli evdir. Yəni qanuni, notarial qaydada alqı-satqı olacaq. Yerdə ümmi kürsü sayı, daş kürsü sayı 5 daş. Belə bir ümmi həyətidir və keçirəm evin içində olan şəraiti sizlərə təqdim edim. Videonla bir qədər əvvəl qeyd etdim, məlumatda döşəmə burda betondur, üstü granitdir, altı tam şəkildə istipoldur. Yəni qonaq otağında istipoldu, mətbəxdə istipoldu. Burda bizdə ikinci mərtəbə qalxan pləkəndir. Burda pləkənin altında boş bir ərazisi var. Lazımsız əşyalar qoyulub da yığımağa. Burda bizdə hamam otağıdır. Tam təmir hamam otağıdır və istərdim evin mətbəxini göstərim sizlərə. Mətbəximiz ümumi sahə ilə 15-16 kvadratə yaxındır. Ev tam cüt təsəhhülatlıdır. Döşəmə istepox, mətbəxin. Qazı, suyu, kanalizasiyeti hamısı çəkilib, böyük pəncərəyə nədir və həyətə baxır pəncərəsi də olmayan ərazisində gözəl bir evdir. Instagram və YouTube kanalımıza abunə olmaqğı unutmayın. Abunə olun ki, gələcəkdə mənzillər, heyət evləri satışa çıxanda ilk ora siz də izləyə biləsiniz. Və bu da qonaq otağımızdır. Qonaq otağımızın ümumi görünüşünü göstərəm sizlərə. Evimizin kvadratı çöldən çölə 155 kvadratdır. Və belə bir bu qonaq otağının pəncərəsi birbaşa öz həyətinə baxır. Gəlib yerində baxandan sonra ev sahibi tərəfindən endirim də əldə olunacaq və qalxıram yuxarı mərtəbədə olan yataq otaqlarını sizlərə təqdim edim. Qalxıram ikinci mərtəbəyə, hal hazırda ümmi dənizə görünüşüdür, 3 ədəd yataq otağıdır, hamam otağıdır. İlk yura ikinci mərtəbəyə aid olan hamam otağını sizlərə təqdim edim. Tam təmirli, gördüyünüz kimi, böyük ölçüdədir. Təhlizin cəriyən xəttatılıb. İstərdim ilk olaraq birinci yataq otağını sizlərə təqdim edim. Belə bir yataq otağıdır. Birbaşa eyvana çıxışı var, balkona çıxışı var. Ən əsası o sənəd deyildi. Döşəmə burada laminatdır. Aşağıda da qonaq otağında döşəmə laminatdır. Amma altı isti poldur. Burada bizim böyük yataq otağımızdır. Hey, təşəkkür. Qalının 2 mərtəbə, 4 otaqlıdır. Və çöldən çölə də 155 kvadratdır. Bu da sonuncu böyük yataq otağıdır. Yuxarı mərtəbələrdə istilik sistemləri, kombi qətləri atılıb tam şəkildə. Qiymətimiz, bir start qiymətimiz 95.000 manatdır. Mərkəzi yolun yaxınında Masazır qəsəbəsində. Bütün kommunal olan bir həyətə təqdim edə bilərəm. Sonra da izlədiyinizə təşəkkür edirəm. YouTube və Instagram kanalımıza da abunə olmağı unutmayın.